Azərbaycanın tikinti sektorunda xüsusilə də çox mənzilli bina tikintisində azalma müşahidə edilir. Özü də azalma muzlu tikinti işçilərinin ən çox çalışdığı çox mənzilli binaların tikintisində baş verib. Təbii ki, bu azalma dinamikasında pandemiya və tikinti materiallarının bahalaşmasının da rolu var. Amma əmlak eksperti Ramil Osmanlı bu azalmanı çox mənzilli binaların tikintisinə icazə verilməsində qaydaların sərtləşdirilməsi ilə izah edir. Qaydalar sərtləşdirilir. Sərtləşdikcə təbii ki, əvvəlki kimi xaotik, harda gəldi, necə gəldi, yəni tikinti aparma qaydaları artıq aradan qalxır. Yəni, məsələn, 5 il bundan qabaq hər hansı bir sahibkar, mənzil tikinti kooperativi və yaxud bir evimci icarəsində olan, ümumiyyətlə, təyinatı məlum olmayan torpaq sahəsinə gedirdi, baksavetdən sərəncam alıb, rahat şəkildə tikinti apara bilirdisə, bu gün artıq bu mümkün deyil. Bütün bu proseslər Şəhər Salma Məcəlləsinin tələblərinə müvafiq olaraq yalnız mülkiyyətdə olan torpaq sahələri üzərində həyata keçirilə bilir. Ekspertin sözlərinə görə mülkiyyətdə olan torpaq sahələri azdır və bahadır. Bu da təbii ki, tikinti xərclərini, maya dəyərini artırır. Nəticə itibarilə satış qiymətləri də artır. Qiymətlərin artımı isə dövriyyə vəsaitlərinin azalmasına gətirir. Yəni, satışlar aşağı düşür. Məsələn, bir əmlakçı şirkəti kvadratı 1000 manat olan binada bir ayda 30 mənzil sata bilirsə, həmin zonada kvadratı 1500 manat olan binadan ayda maksimum 3-5 mənzil sata bilər. Yəni, satışlar avtomatik olaraq 6-10 dəfə aşağı düşür. Bu da tikinti şirkətlərinin dövriyyə vəsaitlərini aşağı salır. Nəticədə, tikinti templəri aşağı düşür və inşaatçılar iş yerlərini itirirlər. Satışların azalması görülən tikinti işlərinə də təsir edir. Məsələn, pandemiyadan öncəki illərdə Bakı şəhərində çox mənzilli binalarda 2,8 milyon kvadrat metrlik tikinti işləri görülürdüsə, bu il 1,5 milyon kvadrat metrlik iş görüləcəyi proqnozlaşdırılır. Xaotik inşaatın toxuyan etdiyi 2005-ci illərdə isə görülən işlər 3,5-4 milyon kvadrat metrə bərabər olurdu. Bura layihələndirilən, tikintisinə icazə verilən və tikinti işləri başlayan binalarda görülən işlər daxildir. Tələblər sərtləşdirilib. Məsələn, cənab prezident bir il yarım bundan əvvəl Bakı Şəhər İcra Hakimiyyətinin başçısı hörmətli Eldar Məmmlə görüşündə bu məsələyə xüsusi olaraq toxundu və dedi ki, tikinti ilə bağlı koeffisientlər Sovet dövründəki normalara qayıtmalıdır və Bakı şəhərinin mərkəzi üçün bu qaydalar daha da sərt olmalıdır. Və biz müşahidə aparsaq, baxacaq ki, ötən illərdə bu koeffisient anlayışı demək olar ki, olmayıbdır. Olmayıbdır. Məsələn, adam 30 sot, 25 sot, 20 sot ərazidə təqribən 20 min kvadrat metr tikinti altı sahə yaratmaqla 2 bloklu 18 mərtəbəli ümumi tikinti sahəsi, elə torpaq sahəsinin ölçülərindən daha böyük olan bir tikinti aparıbdır, məsələn. Təqribən binanın ümumi sahəsi 20 min kvadrat metrdən yuxarıdır. Yeni qaydalara görə 30 sot, yəni 3 min kvadrat metr ərazidə maksimum 2,6 dəfə çox, yəni 7,2 min kvadrat metr toplam tikinti sahəsi planlaşdırmaq mümkündür. Özü də həmin sahənin maksimum 60%, yəni 18 sotu tikinti altına salına bilər. İcazə verilən qalan sahə yuxarı mərtəbələr üzrə paylanmalıdır. Əvvəllər isə bina tikənlərə belə tələblər qoyulmurdu. Ramil Osmanlının sözlərinə görə, hökumət bu tələblərin yaratdığı işsizliyi kompensasiya etmək və tikinti fəallığını artırmaq üçün də tədbirlər görüb. Məsələn, ipoteka fondu tərəfindən satış məqsədi ilə kirayə verilən evlərə qoyulan tələblər bu məqsədə daşıyırdı. O evlər 2003-cü ildən bu yana tikilmiş binalardan alına bilər ki, bu da uzunmüddətli perspektivdə yeni binaların tikilməsini təşviq edir. Həmçinin, Mənzil İnşaatı Dövlət Agentliyi də başqa kanalla tikinti şirkətlərini pudratçı kimi binaların tikintisinə cəlb edir. Bütün bunlar şəhərsalmada balanslaşmanı təmin etməklə yanaşı, həm də məşğulluğun stimullaşdırılması məqsədi daşıyır.